Təhsil naziri Ceyhun Bayramov tədrisin başlanacağı tarix barədə danışıb. Biqaz xəbər verir ki, nazir Az TV-nin hədəf verilişinə müsahibəsində bu mövzunun həm təhsil nazirliyində, həm də təhsil sistemində çalışanların ən böyük arzusu olduğunu deyib. Nazir bildirib ki, təhsil sistemində tədrisin bərpa olunması 2 milyon insanın gündəlik hərəkəti deməkdir. Bir çox hallarda nəqliyyatdan istifadə etmək var. Bu gün ölkədə sanitar epidemioloji vəziyyət tam nəzarət altındadır. Nazirlər kabineti yanında operativ qərargah bütün məsələləri və riskləri nəzərə alaraq ölçüb biçilmiş formada sanitar epidemioloji vəziyyətdən asılı olaraq qərar qəbul edəcək. Gənc Humbero Fesab bildirir ki, bu həftə ərzində tədrisin dayanması müddətinin uzadılması barədə qərar qəbul edilsə, ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, ölkədə martın 3-dən etibarən tədris dayandırılıb.